Bugünləri Ulu Öndər Heydər Əliyevin 103-cü ildönümünə həsr olunmuş tədbirə yığışmış olaraq Cəlilabad Mədəniyyət Mərkəzi silsilə konsertlər təşkil edib Ulu Öndərin 103-cü ildönümünə həsr olunmuş silsilə konsertlər təşkil olunub. Bugün də Pirvonne kəndində bu tədbiri sizlərlə görüşüb bir yerdə keçiririk. Tədbirimizin əvvəlində bizə bu günləri, bu azallığı, canları, qanları bahasına ərmağan edən bizim şəhidlərimiz var, müqəddəs şəhidlərimiz var. Mən xahiş edirəm, ayağa qalxaq və bir dəqiqəlik sükutla müqəddəs şəhidlərimizin müqəddəs ruhunu yad edəyək. Və Azərbaycan Respublikasının dövlət himni səslənsin, xahiş edirəm. Allah şəhidlərimizi gəlməyən rəhmət eləsin, qazilərimizə, veteranlarımıza acil şəfa versin. Mən istərdim tədbirimizə başlamazdan əvvəl Cəlilabad Mədəniyyət Mərkəzinin direktoru Ramil İbrahimoğlu'na dəvət edeyim, onun sözlərinə qulaq asın inşallah. Salam, hər vaxtınız xeyir olsun, əziz tədbir iştirakçıları. Bugün həqiqətən də Ulu Öndər Heydər Əliyevin 103-cü il dönümü ilə bağlı yığışdığımız bu tədbir möhtəşəm tədbirdir. Və elə bir şəxsiyyətin tədbirinə yığışmışıq ki, dünya şöhrətli. Dünyada siyasətçilər içində Azərbaycanı tanıdan, özünü siyasətçi kimi, bir Azərbaycanlı kimi tanıdan bir şəxsiyyət. Əziz uşaqlar, bizim bu tədbirləri keçirməyimiz həm bir dövlət proqramı kimi, həm də siz gələcək nəsil kimi, bugünkü nəsil kimi, sizin də bu şeyləri bilməyiniz üçün biz bu tədbirləri keçirdik. Bu tədbirin böyük əhəmiyyəti var. Həm ölkəmiz üçün, millətimiz üçün. Bu tədbir digər tədbirlərdən həm də ona görə fərqlənir ki, bizim
dünya şöhrətli siyasətçimiz Ulu Öndər Heydər Əliyev dünyada öz sözünü demiş, öz dövlətini təsdiq elətdirmiş, öz imzası ilə Azərbaycanın adın qırmızı hərflərlə dünya səviyyəsində yazmışdı. Və şükürlər olsun ki, Allah Ulu Öndərə rəhmət eləsin, Allah şəhidlərimizə rəhmət eləsin və o günü o görmədi, amma bu gün Ali Baş Komandanımızın rəhbərliyi ilə şükürlər olsun ki, şəhidlərimizin qanı, qazilərimizin canı bahasına bu gün torpaqlarımız azaddır və bu gün hər bir işğaldan azad olmuş torpaqlarımızda bayraqlarımız dalğalanır və eyni zamanda bu cür tədbirlər, gözəl tədbirlər həmin diyarlarda keçirilir. Və bir zamanlar biz bunu arzu kimi qeyd edirdik, amma bu gün reallıq olaraq bu tədbirləri qeyd edirik. Və bir daha bu gün münasibətilə hamımıza gözəl günlər arzulayıram, uğurlar arzulayıram və gələcəkdə hər birimiz bir vətəndaş kimi bu dövlətə əlimizdən gələni eləməliyik, nəyi bacarırıqsa, istər hansı peşənin sahibi olursa olsun, hər kəs vicdanla onu yerinə yetirmək və dövlətinə, millətinə xeyir verməlidir. Çox sağ olun. Növbət söz verilir Firvani Kənd Ərazi İcra Nümayəndəsinin sədri Rzayev Nadir müəllimə. Nadir müəllim, buyurun, xahiş edirəm. Əvvəla sizin hamınızı xoş gördük. Bu günləri Lənkəran Astara Regional İdarəsinin, Cəlilabad rayon Mədəniyyət Mərkəzinin və Pirvolni Mədəniyyət Evinin təşkilatçılığı ilə Ulu Öndərin 103 il dönümü ilə həsr olunmuş konsert proqramına görə gələn burada hamı qonaqlara və başda Rami müəllim sizə və şəhid atalarına hamıza öz Pirvolni Kənd Ərazi Nümayəndə adından öz təşəkkürümüzü edirik. Ulu Öndər haqqında danışmaq, düzü mən deyim, elə bir şəxsdir ki, onun haqqında danışmaq çox böyük məsuliyyət tələb edir. Onun elə bir şəxsiyyət olub, elə bir dünya siyasətçi olub ki, yəni uşaqlar, siz özünüz də televiziya ekranlarından, valideynlərinizdən eşidirsiniz. Bu Ulu Öndər bütün ömrünü Azərbaycan xalqına sərf elədi. Onun çiçəklənməsi naminə, onun rifahı naminə. Və talih elə gətirdi ki, Azərbaycan müstəqil olandan sonra yenidən elə bir Azərbaycanı cənubdan, şimaldan o imperialist qüvvələr parçalamaq, dağıtmaq, onu o demokratik, azad respublika adından silmək ərəfəsində olan bir vaxtı Ulu Öndər Azərbaycan xalqının tələb və təkidi ilə Azərbaycanın paytaxtı Bakı şəhərinə dəvət olundu. Və o gələn gündən ömrünün axırınacan Azərbaycanın suveren demokratik respublikası naminə öz həyatını sərf elədi. Siz onun YouTube'da, ondan sonra valideynə, hətta onun son damla qanına qədər belə deyək dedi, mən hətta son damla qanıma qədər onun həyatına sui-qəsdlər də olunurdu. Dedi, mən nə qədər varam, nə qədər mən həyatda varam, öz həyatımı Azərbaycan xalqına həsr eləyəcəyəm. Ona görə Allah əvvəla Ulu Öndərə qəni rəhmət eləsin. Rami müəllim gözəl bir söz dedi. Bizlərdən bir şey tələb olunur. Biz belə bir dahi şəxsiyyətin getdiyi həyat və yaradıcılığını daim öyrənmək, elə bil bizim bir stolumuzda onun verdiyi nəsiyyətlər, öğütlər, gördüyü işlər həmişə bizə bir mayak olsun və bu yolda biz onun tövsiyələrindən, onun keçdiyi həyat tərzindən daim istifadə edək və Azərbaycanı siz gənclərin əlində dəyişək, günü-gündən inkişaf eləməyinə, çəylənməsinə nail olaq. Və biz bunu həyata keçirsək, mən inanıram, Ulu Öndərin ruhu da şad olar, hər şey gözəl olar.
xalqın hər zəfəri. Qədəmin dəyən yerdə səhralarda gül açır, Gülüstana çevrilir yurdun kəndi şəhəri. Güneş doğur elə bir harda çəkilir adım, dosta fəxarət gəlir gözü kör olur yadım. Azərbaycan deyəndə səni düşünürük biz, azadlıq aynamı xalqa sən bağışladın. Sən elə bir zirvəsən, küləklər neyləyəcək, dünənin bugünsən, səninlə dilgələcək. Nə qədər Azərbaycan, nə qədər bu millət var, Heydər xalqdır deyəcək, xalq Heydər söyləyəcək. Heydər xalqdır deyəcək, xalq Heydər Sən bu çətin zamanda gücümüz, qüvvətimiz, sən bizim bu dünyada ən böyük sərvətimiz. Millətin imzası var imzaların içində, sənə halaldır halal ülvi məhəbbətimiz. Sən bu çətin zamanda